Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala seyyidina Muhammed ve alihi tahirin. Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecam. Salam əziz tələbələr, əziz müminlər. Hər birinizi xoş gördük. Biz Luqman surəsinin 12 və 12-ci ayəsindən ta 15-ci ayəsinə qədər siz əzizlərlə başladıq təfsirinə və keçən dərsimizdə bu ayələrin tərcüməsini söylədim ki, Mütəal Allah buyurdu ki, biz Luqmana hikmət verdik. Və ləqəd ətəynə Luqmanəl hikmə Ənişkur lillah, belə isə Rəbbinə şükür et. Və mən yüşrik, və əgər şükür etsən, hər kim şükür etsə, öz xeyrinə şükür etmiş hesab olunur. Yəni, özünə xeyir yetirmiş olur. Linəfsihi. Və mən kəfərə, hər kim küfr etsə, yəni, nankör olsa, şükür eləməsə, Allaha heç bir zərər, ziyan toxunmaz. Fə innallaha ganiyyun həmid. Çünki Allah ehtiyatsızdır və tərifə layiqdir. Bu 12-ci ayənin tərcüməsi idi. Və burada bir çox məsələləri ayədə Mütəal Allah vurğulayır ki, indi bunları bir-bir mən sizlə bölüşəcəm. Amma növbəti ayədə buyurur ki, və iz qalə Luqman li ibnihi və huvə yaiduhu, və o zaman ki, Luqman öz oğluna nəsihət edərək dedi, onu muizə elədi, nəsihət elədi. Ya bunəy, la tuşrik billah. Oğlum, Allaha şərik qoşma. İnnə şirkə lə zulmün əzim. Həqiqətən şirk, Allaha şərik qoşmaq zülümdür, əzəmətli bir günahdır. Böyük zülümdür. Və sonraki ayədə buyurur ki, daha doğrusu bu ayənin ardında buyurur ki, وَبَسَّيْنَا الْاِنْسَانَ بِوَالِدَيْهِ حَمَلَتْهُ أُمُّهُ وَهْنًا عَلَى وَهْنٍ وَفِصَالُهُ فِي عَامَيْنِ أَنِ اشْكُرْ لِي وَلِوَالِدَيْكَ إِلَيَّ الْمَصِيرُ. Sonra Həzrəti Luqman buyurur ki, oğlum nəsihət eləyir. Biz insana ata-anasının qayğısına qalmağı tövsiyə etdik. Baxın, Həzrəti Luqman Allahın dili ilə buyurur ki, oğlum, ata-anaya hörmət elə, xidmət elə, onların qayğısında dur. Anası onu gücsüzlük üzərində, gücsüzlük gəlməsinə baxmayaraq, onu öz bətnində daşımışdı. Baxmayaraq gücü çatmırdı. Zəif bir halda ana o övladı öz bətnində qoruyub, öz vücudunda onu saxlayıb. Və sonra buyurur, onun südəmər dövrü 2 il çəkir. Mənə və valideynlərinə şükür et ki, axır dönüş mənədir. Allah da buyurur ki, ata-anaya çox sağ ol de, onlara təşəkkür elə ki, bu şükür mənə qayıdır. Və sonuncu 15-ci ayədə də buyurur ki, və incahədəkə alə ən tuşrik bima leysə ləkə bihi ilmun fələ tuti'humə və sahibuhuma fid-dünya ma'rufən və təbi' səbilə mən ənəbə iləyyə sümmə iləyyə mərci'ukum və unəbbi'ukum bimə kuntum tə'məlun. Əgər onlar bilmədiyim bir şeyi mənə şərik qoşmağın üçün cəhd göstərsələr, onlara itaat göstərmə. Ancaq dünyada onlarla gözəl davran, tövbə edərək mənə üst tutanların yolu ilə get. Sonra isə hamınızın dönüşü mənə olacaq. Mən sizə nə etdikləriniz barədə xəbər verəcəyim. Bu
ayələri idi ki, keçən dərsdə bu ayələri oxudum, müəyyən həddə izah elədim. Amma bu ayələrin üzərindən mən dərhal keçə bilmirəm. Çox mühüm nəsihətlərdir hər birimiz üçün. Ona görə bu məsələləri bir yazda mən istəyirəm təfsirinə məşğul olaq, biraz da qeydlər verək. Baxın, əzizlər, bu ayədə əvvəla Həzrəti Loğmanın nəsihəti oğluna nemətlərin şükrünü yerinə yetirmək. Allaha şakir bəndə olmaq, şükür edən bəndə olmaq. Çünki şükür ruhiyyəsinə sahib olan insan daim nemətlərin Rəbbi tərəfindən olduğunu anlayır, görür. Və şükrün mühüm xüsusiyyətlərindən də biri budur ki, şükr edən zaman Allahın nemətləri insana fasiləsiz olaraq şamil olur. Sanki o yerdən göydən insanın başı üzərinə həm maddi, həm mənəvi nemətlər yağır. Şükrün sayəsində. Çünki Allah özü də buyurur ki, əgər şükür etsəz, sizə olan nemətlərimi artıraram. Əgər unutsaz, yəni küfr etsəz, yəni Allahın nemətlərini şükür eləməmək, yəni Allahın nemətlərini danmaq deməkdir. Allahın nemətlərini unutmaq, yəni Allahın özünü unutmaq, insanın özünü unutmasıdır. İnsan da əgər şükür eləməsə, təbii ki, özünə o şükür etməməsi qayıdır ki, özünə zülm eləmiş olur. Öz həqiqətinə xəyanət eləmiş olur. Və Həzrəti Loğman da öz oğluna Allaha şükür edən bəndə olmağını tövsiyə eləyir. Və sonra Həzrəti Loğman oğluna nəsihət eləyir ki, şirkdən özünü qoru. Allaha şərik qoşma ki, oğlum, Allaha şərik qoşmaq ən böyük zülümdür. Biz dedik ki, ola bilər ki, biz belə təsəvvür eləyərik ki, mən Allahı qəbul eləyirəm, Allaha şərik qoşmuram. Yox, insan əməlində, rəftarında belə Allaha şərik qoşa bilir. Məsələn, insan bir dənə yaxşılıq eləyir, amma o yaxşılığı kiməsə görə eləyir. ehsan verir, onu ehsanı kimlərəsə görə, kimlərsə onu tərifləsin deyin eləyir. Bütün əməllərimiz əgər ixlasla yerinə yetirilməsə, riyadan uzaq olmasaq, əməllərimizin heç bir faydası olmaz. Gərək bütün əməllər sırf Allah üçün yerinə yetirilsin. Allah üçün yerinə yetirilsin ki, o əməllərin nəticəsi dərhal ruhda öz təsirini qoysun. Və şirk tək nəzərimizə elə ikinci bir Allah iddiası eləmək və yaxud Allahı inkar eləyib hər hansısa bir şeyə, bütə sitayiş eləmək mənasında deyil. Bu bir mənasıdır. Amma xüsusilə şirk əməllərdə daha çox özünü qabardır. İnsanın əməl və rəftarlarında şirk qoxusu, şirkin görünməsi daha çoxdur. Əgər əməllərimizi diqqətlə nəzarət altına salsaq, nəzər eləsək, görərik ki, əməllərimizdə şirk çoxdur. Bəli, şirkdən oğlunu uzaqlaşdırır və buyurur ki, oğlum Allaha şərik qoşma və Allahın əzəmətli məqamına buyurur ki, diqqət elə ki, Allah özünü öz kitabında bizə təqdim eləyir, öz əzəmətini, öz varlığını, öz qüdrətini və Allahın bir mənada bəndəsini sevməsi bundan ibarətdir ki, Allah öz kitabında və Peyğəmbərin dili ilə gəlir bizə özünü tanıtdırır. İndi düz insan fitrətindən, ağılla bir mənada Allah'a yol tapır, Allah'ı dərk eləyir. Ən gözəl Allah'ı tanımaq, Allah'a mərifət əldə etməyin yollarından biri budur. Amma Qur'an və Peyğəmbərlər gəlir bizim
fitrətimizdə yatan həqiqətləri üzə çıxarır. Bizi öz fitrətimizə qaytarır. Bizi həqiqi ağlın mənbəyinə qaytarır. Və buyurur ki, bəli, biz Loğmana hikmət verdik. Niyə? Loğman hər bir dediyi söz hikmətə söykənirdi. O əsassız, lazımsız söz deməzdi. Və hikmətin bir mənada təfsiri bu olar ki, Həzrəti Loğmana bəxş etdiyi Allahın bəxş etdiyi hikmət bu olar ki, yəni belə deyək də, hikmət həm elmə söykənir, elm verdiyi ona, pak əxlaq həmçinin hikmət sayılır, təqva hikmət sayılır, Həzrəti Loğmanın hidayət olması hikmət sayılır. Yəni, bunun hamısına hikmət deyirik. Yəni, hər bir dəyərli şey hikmətdir. İnsanın əxlaqının gözəl olması, insanın Allaha tərəf hidayət olması, təqvası, onun imanının güclülüyü, hamısı hikmətdən doğur. İnsan hikmət sahibi olmasa, təbii ki, güclü bir imana sahib olmaz. Yəni, bunlar hamısı Həzrəti Loğman haqqında deyilir və İmam Cəfər Sadiq əleyhissalamdan da bu ayənin təfsiri haqqında sual edirlər. Hişam İbn Həkəmə deyir ki, mən Musa İbn Cəfərdən soruşdum ki, bu ayədə hikmət nəyə əsaslanır? Deyir, İmam dedi ki, burada hikmət ağıl və düşüncədir. Hikmətdən məqsəd ağıl və düşüncədir. Bu imamın təfsiridir. Və İmam Sadiq əleyhissalam da buyurur ki, bu ayənin izahı ilə bağlı belə bir hədis söylüyor ki, utiyə ma'rifətu imam-ı zəmanih. Deyir, burada məqsəd hikmətdən budur ki, Loğman öz dövrünün imamını və ilahi rəhbərini tanıyırdı. Öz dövrünün ilahi imam və rəhbərini tanıyırdı. Ona görə Loğman hikmətli insan idi. Yəni, biz də əgər öz zəmanə imamımızı tanısaq və ona nisbət yaxşı mərifət əldə eləsək, biz hikmətli bir insan sayılırıq. Çünki ilahi övliyanı tanımaq, onu sevmək hikmətin bir əlamətidir. Hər bir halda Loğman əleyhissalam bu hikmətə sahib idi. Və bunun hikmətli olması da onu vadar eləyirdi Allaha şükr etsin və ilahi nemətləri və onlardan istifadə qaydalarını Həzrəti Loğman bilirdi, nemətləri tanıyırdı və o nemətləri necə istifadə eləməli idi, bunu bilirdi və bilirdi ki, Allah bu nemətləri və onlardan istifadə etməyi ona çatmaq üçün qərar verib. O nemətlərdən istifadə eləmək, məqsəd, hədəf Allaha çatmaqdır, Allaha qovuşmaqdır. Və ümumiyyətlə elə hikmət deyə bilərik ki, hər şeydən öz yerində istifadə etməyə deyilir. Hikmətli insan o insandır ki, hər bir şeyi öz yerində istifadə edilmiş olsun. Deməli, şükür və hikmət sonda bir nöqtəyə çatdırır. Eyni zamanda nemətlərə görə şükür və ya naşükür etməyin də nəticəsi bu cürdür. Yəni, biz nə qədər Allahın verdiyi nemətlərə şükür eləsək, nəticəsi Allah olacaq. Allaha çatmaq olacaq. Nə qədər nemətləri unutsaq, naşükürlük eləsək, Allaha zərər yetməyəcək. Onun zərəri özümüz olacaq. Biz o hədəfdən yayınacağıq, o məqsəddən yayınacağıq. Çünki Allahın, bilirsiniz də, ayələrə əsasən Allah ehtiyacsızdır. Allahın heç nəyə ehtiyacı yoxdur. Nə sənin şükrünə, nə mənim şükrümə. Yəni, bu bəndəçilik insanın özünə ehtiyacdır. Çünki insan fitrətən, əqlən, yəni, kamala meyilli xəlq olunub. Ki, insan istəyir kamala çatsın. Kamala çatmağın yolu da bəndəçilikdən keçir. Allaha bənd olmaqdan keçir. Ona görə biz
hər hansısa şükrümüzlə Allaha heç bir şey vermiş olmuruq. Bu şükür, bu bəndəçilik bizim özümüzə qayıdır. Naşükürlük eləsək, küfr etsək, Allaha bir zərər yetmir. Allah bütün bunlardan ehtiyatsızdır. Və burada da ənişkur lillah cümləsində yer alan lam hərfi məxsusluq bildirir. Li-nəfsihi ifadəsində yer alan lam hərfi mənfəət ifadə edir. Buna görə də şükrün mənfəəti li-nəfsihi özümə qayıdır. Özümə mənsubdur. Yəni, nemətin davamlı olması və artması üstəgəl axirət savabı insanın özünə bağlı olan bir məsələdir. Özünə qayıdan bir məsələdir. Necə ki, naşükürlük, onun ziyanı insanın özünə qayıdır, nemətin şükrü də insanın məhz özünə qayıdır. Və ayədə buyurur, Ğaniyyun Həmid ifadəsi. Baxın, Allah qənidir, ehtiyacsızdır. Yəni, sənin mənim bəndəçiliyimə ehtiyacı yoxdur. Sənin mənim şükrümə ehtiyacı yoxdur. Məsələn, insanlar görürsünüz, birinə yaxşılıq edəndə qarşı tərəfdən təşəkkür gözləyir, çox sağ ol gözləyir. Və yaxud da ki, bir şey verməsini gözləyir onun müqabilində. Ona etdiyi yaxşılığın müqabilində ona bir şey verməsini gözləyir. Amma Allah haqqında bu iki məna heç biri keçərli deyil. Allah heç bir şeyə ehtiyacı yoxdur. Allah nemət verir, Allah bağışlayır, Allah rəhmət göndərir. Bu Allahın özündən nəşət tapan bir şeydir. Yəni, Allah xeyrin mənbəyidir. İstər mömin, istər qeyri-mömin. Amma düzdür, hərənin öz zərfiyyətinə, tutumuna görə o, necə ki, ayədə deyir, Bismillahirrahmanirrahim, bağışlayan və mehriban Allahın adıyla, rəhmandır hamıya. Amma Allahın xüsusi rəhməti var ki, o xüsusi rəhmətdən ruhi zərfiyyəti daha yaxşı olan insanlar istifadə edəcək. O hamıya şamil deyil. Bəli, Həzrəti Loğmanın hikməti də bunu tələb eləyir ki, hər şeydən qabaq ən əsaslı məsələni oğluna tapşırsın, vurğulasın. O məsələ də budur ki, tək Allahlılıq. Yəni, yeganə bir Rəbbin olduğuna etiqad bəsləmək. Təvhid məsələsi. Çünki bütün peyğəmbərlərin elə işi bu məsələnin üzərində qurulub. Qul la ilahə illallah. Deyin, Allahdan başqa Allah yoxdur, məbud yoxdur, ibadətə layiq yoxdur, tuflihu nicat tapın. Qurtuluşun yolu budur. Və Həzrəti Loğman da bu məsələni oğluna ciddiyyətlə öyrədir ki, yəni təvhidə zidd iş görməsin. Yəni Allaha şərik qoşmasın, şirkdən uzaqlaşsın. Çünki bütün hər cür təxribat və Allaha zidd iş hamısı təvhiddən qaynaqlanır. İnsanın əqidəsi düzgün olmasa, bütün o problemlər ondan qaynaqlanacaq. Həmən əqidədən qaynaqlanacaq. Necə ki, məsələn, düzgün və qurucu yaradıcı addımların hamısının kökündə təvhid dayanır. Necə ki, biz sağlam, gözəl bir iş görəndə və yaxud da hər hansısa bir şeylərin yaxşı tərəfini görəndə biz dərhal bildik ki, bu sağlam bir əqidənin göstəricisidir. Sağlam əqidədən doğan bir işdir. Və qeyd edək ki, Həzrəti Loğman şirkin, yəni inkarını belə vurğulayır ki, şirk böyük zülümdür. Necə ki, ayədə dedik, oxuduq ki, ayədə buyurur ki, İnnə şirkə ləzulmün əzim. Həqiqətən şirk çox böyük bir zülümdür. Yəni, bütün zülümün
mənbəyi şirkdir, Allaha şərik qoşmaqdır. Elə bir ibarədən istifadə edir ki, Həzrəti Loğman ayədə bir neçə cəhətdən təkid ifadə edir ki, nə badə şirkə düşəsən, Allaha şərik qoşasan və buyurur ki, bundan daha da böyük nə zülm ola bilər ki, insan Allaha şərik qoşsun. Allahdan, belə deyim də, dəyərsiz bir şeyi Allaha nisbət versin. Dəyərsiz bir şeyi Allahla yan-yana qoysun, bir qərar versin. Həm Allahın yaratdıqlarına qarşı olunan bir zülmdür ki, insanlarda da o şirkə meyilli bir əqidə formalaşdırırsan. İnsanlar artıq reklama görə, insanlar artıq sevilməsi üçün, insanlar təriflənməsi üçün hər hansısa bir işi görür. Görürsünüz nə qədər cəmiyyətdə bir xəstəlik rəvac alır. Amma insan bir ilahi dəyər əsasında alqış gözləmədən, tərif gözləmədən, sırf Allah üçün ixlasla bir iş görəndə o iş daha yaxşı cəmiyyətdə öz bəhrəsini vermiş olur. Amma yox, insan diqqəti, gözü digər insanlara yönələndə, onların tərifinə, onların alqışına, o işin həm davamiyyəti olmur, həm də heç bir axirətimizdə, ruhumuzda bir təsir olmur. Və Həzrəti Loğman növbəti 2 ayə ki, ayələrdə Həzrəti Loğman buyurur ki, ata-anaya xidmət eləmək, ata-ananı sevmək, ata-anaya ehtiram eləmək. Buyurur ki, وَبَسَّيْنَ الْاِنْسَانَ بِوَالِدَيْهِ Biz sizə valideynlərinizi vəsiyyət elədik, tapşırdıq ki, onlarla mehriban olasınız, onlara xidmət göstərəsiniz. Ki, Allah Teala ata-ananın ilahi bir nemət olduğunu vurğulayır. Onların zəhmətlərindən, xidmətlərindən və hüquqlarından və Allahla yanaşı onlara da təşəkkür etmək lazımdır. Yəni, onların sənə göstərdiyi xidmətlər, onların sənə göstərdiyi sevgi, qayğı, diqqət gərək unudulmasın. Allah onları sənə vəsiyyət edib, onları sənə tapşırıb. Və Həzrəti Loğman da oğluna nəsihət eləyir, təkidlə israr eləyir ki, bu qədər sevgi dolu və səmimi valideynlər gərək övlad tərəfindən təqdirə layiq xidmət göstərilsin. Onların xidmətində dursun, onlara yaxşılıq etsin. Ki, Allah Teala özü bu vəssaynəl insana bir valideyn. Biz insana ata-anasının qayğısına qalmağı tövsiyə etdik. Və sonra ayədə ananın böyük zəhmətlərinə toxunur Allah Teala. Deyir ki, anası onu gücsüzlük üzərinə, gücsüzlük gəlməsinə baxmayaraq öz bətnində daşımışdır. Həmələthu ummuhu. Onu anası öz bətnində daşıdı. Baxmayaraq onun üçün çox çətin idi, çox əziyyətli idi, dözüləsi deyil idi. Amma həmələthu ummuhu vəhnən alə vəhn. Amma onu öz bətnində sevgi, qayğı, məhəbbət üzündən daşıdı. Və elm də bunu təsdiqləyir ki, xanım hamiləlik dövründə nə qədər əzab-əziyyət çəkir, nə qədər məşəqqətli olur, zəifləyir, süsləşir. Çünki bütün varlığını, gücünü övladına həsr eləyir, onun xidmətində qoyur. Yəni, ana öz orqanizminin ən yaxşı həyati maddələrini ona bəxş edir. Ən yaxşı şeyləri ona yedizdirir, ana bətnində ona verir. Buna görə də analar hamiləlik dövründə müxtəlif vitamin çatışmamazlığını
yaşayırlar o övladına görə. Özü əziyyət çəkir, amma o qidalanır. O bərkiyir. Və hətta süd vermə anında, süd vermə dövründə ana daha çox əziyyət çəkir. Niyə? Çünki süd ananın həyat şirəsidir. Ana öz həyat şirəsini övladına verir. Görürsünüz, nə qədər ciddi məsələdir ki, Allah Taala bu məsələləri bizə təkidlə tapşırır. Və buna görə də onun davamında Allah Taala buyurur ki, və fisaluhu fi amayn. Onun südəmər dövrü 2 il çəkir. Ana 2 il övladına öz həyatının şirəsini verir. Öz bütün varlığını ona verir. Bütün varlığını. Necə ki, Quranda Allah Taala başqa bir ayədə buyurur ki, bu məsələyə toxunur. وَالْوَالِدَاتُ يُرْضِعْنَ أَوْلَادَهُنَّ حَوْلَيْنِ كَامِلَيْنِ. Analar öz övladlarını tam 2 il əmizdirməlidirlər. Görürsünüz, bu qədər xidmət, bu qədər sevgi gərək övlad tərəfindən unudulmasın. Övlad daim bu nemətləri xatırlasın. Əgər xatırlasa, ata-anasına sevgi, məhəbbət göstərəcək. Maraqlısı da budur ki, Quran əvvəldə hər 2 valideyn haqqında tövsiyə edir. Amma zəhmətlərə və xidmətlərə gəldikdə ananın zəhmətlərini, onun zəhmətləri üzərində xüsusi dayanır. Və insanlar onun fədakarlığını və böyük haqqını anlasınlar. Ananın üzərində dayanır ki, ananın fədakarlığı, ananın zəhmətləri gərək unudulmaz. Ona görə əziz Peyğəmbərimiz buyurur ki, cənnət anaların ayağının altındadır. Anaların ayağının altındadır ki, ana bu qədər hörmətə, dəyərə sahibdir. Ona görə Rəbbimiz buyurur ki, ənişkurli və li-vəlidəyk, mənə və valideynlərinə şükür et. Görürsünüz, Allah öz yanında valideynlərinə, mənə və valideynlərinə şükür et. Çünki onlar sənin təlim tərbiyəndə, sənin dünyaya göz açmağında, böyüməyində misilsiz zəhmətləri, əziyyətləri olub. Mənə şükür et ki, sənin əsl xaliqin və nemət verənin mənəm. Allah Taala buyurur. Sənə belə mehriban ata-ana vermişəm. Elə bir ata-ana vermişəm ki, o səni sevgi və məhəbbət ağuşunda böyüdüb. Sənə elə bir sevgi ilə, məhəbbətlə, qayğı ilə yanaşıb ki, bunu mən onun fitrətinə qoymuşam. Bunu mən ona ilham eləmişəm. Və ata-anana da təşəkkür et ki, onlar mənim nemətlərimin sənə ötürülməsində vasitədirlər. Onlara da itaət elə, onlara da xidmət elə, onlara da sev ki, çünki onlar vasitədirlər ki, mənim nemətlərimi sənə ötürürlər, sənə verirlər. Görürsünüz, necə də maraqlı bir və dolğundur ki, bu məsələ ata-anaya şükür, Allaha şükürlə yanaşı verilir. Çox qəribədir. Allah Taala öz şükrünün yanında valideyni, ata-ananın da şükrünü yanaşı gətirib. Və ayənin sonunda buyurur ki, İləyyəl məsir, axır dönüş mənədir. İləyyəl məsir, axır dönüş mənədir. Bəli, əgər burada səhlankarlıq etsək, orada bütün hüquqlar, zəhmətlər və xidmətlər əlimizdən gedəcək. Gərək biz diqqətli olaq, nemətlərə qarşı səhlənkar olmayaq, nemətləri yad eləyək, şükrünü eləyək ki, biz əbədiyyat evimizdə bütün o nemətlərin əvəzini almış olaq. Çünki qiyamət günündə bütün nemətlər bircə-bircə, tək-tək haqq hesab çəkiləcək. Valideyn, övlad, bütün nemətlər. Həmçinin o ən ağır nemətlərdən, ən məsuliyyətli nemətlərdən biri ata-anaya olan sevgidir, məhəbbətdir.
onlara itaətdir. Bəzi təfsirçilər buyurur ki, bu məqamda diqqət yetirilməli işlərdən biri budur ki, Quranda ata-ananın hüquqlarına riayət etmək məsələsinə dəfələrlə təkid olunub. Dəfələrlə Allah Quran-ı Kərimdə ata-ananın üzərində dayanır. Onlara itaətin nə qədər zərur olduğunu vurğulayır. Yəni Allah bir məsələnin üzərində dəfələrlə dayanırsa, deməli bu məsələ çox diqqətə layiq məsələdir. Bu məsələ həyati bir məsələdir. Bu məsələ bizim səadət, xoşbəxtçilik yerimizdir. Məsələn, amma övladların haqqının tövsiyə olunmasına çox az yerdə, ayələrdə rast gəlirik. Ata-ana qədər bu məsələnin üzərində çox da ciddiyyətlə qalınmır. Baxın, bunun səbəbi budur ki, ata-ana daha güclü duyğuya, valideynlik hissinə sahib olduğu üçün onların öz övladlarını unutması çox az ehtimal olunur. Baxın, çox nadir tapınar ki, bir ata, bir ana övladından imtina eləsin və yaxud onlara sevgi, qayğı, diqqət ayırmasın. Çox nadir. Amma övladlarda var, ata-ananı unutsun, naşükürlük eləsin, itaət eləməsin. Ona görə Allah Teala çox valideynin üzərində dayanır. Çünki valideyn övladı tərbiyə eləyir. Və digər məsələlər var valideynlə bağlı. Artıq vaxtımız bitdi deyinə. Mən bu digər mövzuları növbəti dərsimizdə inşallah siz əzizlərlə bölüşərəm. Bugünkü dərsimiz bu qədər. Sağ olun, Allah'a əmanət olun.